Vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Bugün də sizin görüşünüzə daha yeni mövzularla gəlmişik və başqa mövzularımızı və bizi izləmək üçün kanalımıza abunə olmağınızı sizdən xahiş edirik. Bugün uşaqlarda havaların soyuması ilə əlaqədar olaraq xəstələnməməyin, ümumiyyətlə, tez-tez xəstələnməməyin qarşısını necə ala bilərik haqqında danışmaq istəyirəm. Bizə ünvanlanan sualların əksəriyyəti bu barədə olur. Yəni, artıq üzü payıza doğru, qışa doğru, belə deyək, anaların, valideynlərin canını dərd alır ki, uşaq yenə başlayacaq tez-tez xəstələnməyə, burun axıntısı problemi, uzun sürən öskürəklər problemi və s. problemlər, bəli, havaların soyuması ilə əlaqədar olaraq, həqiqətən də uşaqlar arasında bu tip sıxıntılara biz tez-tez rast gəlirik. Amma bunların qarşısını almaq üçün nə etmək lazımdır? Bugün sizə bunu anlatacaq. Demək ki, uşaqların, xüsusilə də bağça yaş qrupu uşaqların, məktəb yaş qrupu uşaqların, havaların soyuması ilə əlaqədar belə uşaqlar vaxtlarının, deyək ki, çox hissəsini qapalı ortamlarda keçirdilər. Bu qapalı ortamlarda da həm hava cərəyanı, havanın oksigen konsentrasiyası aşağı olur, həm də hava cərəyanı normal olmadığına görə virus infeksiyaları və digər infeksiyalar uşaqlar arasında daha tez yayılır. Yayılması üçün belə deyək, bir növ şərait olur və bundan başqa, əgər belə ortamda bir tək virus daşıyıcı və ya virusla xəstə uşaq varsa, digər sağlam uşaqlara da əlbəttə ki, yoluxdurma riski yüksəlmiş olur. Bunun üçün nə etmək lazım? Əvvəla uşağı ilk növbədə xəstə ilə kontaktdan uzaq tutmaq lazımdır. Yəni, bacardıqca, mümkün olduqca, qonaq getdiyimiz yerdə və evə qonaq gələrkən, qonaqlar içərisində xəstənin olub-olmadığını birinci növbədə dəqiqləşdirib sonra addım atmaq lazımdır. Və ya xəstə uşağı, qripli uşağı, qızdırmalı uşağı bağçaya və ya məktəbə göndərməmək lazımdır. Bu, həm uşağın özü baxımından ki, xəstə uşaq toplum içərisində əlbəttə ağırlaşma riski yüksəlmiş olur, həm də digər daha sağlam uşaqları yoluxdurmaması baxımından ki, digər xəstə uşağa kontakt olduqda ilk 4-5 yaş uşaqlarda immun sistem hələ tam formalaşmadığına görə əlbəttə ki, xəstələnmə riski yüksəlmiş olur. Bundan başqa, xəstəliklərdən qorunmanın soyuq fəsillərə, təbii havaların soyuması ilə əlaqədar olaraq xəstəliklərdən qorunmanın ən ideal üsulu uşağın vaksinasiyasıdır, peyvəndidir. Yəni ilk yaş, erkən yaş uşaqların anadan gəlmə ilk 6 ayda passiv immuniteti qoruyursa, 6 aydan sonra artıq anadan keçən qoruyucu antitellər bitmiş olur və uşağın hələ öz immuniteti də tam formalaşmadığına görə bu uşaqları təhlükəli, yəni ölümlə nəticələnə biləcək infeksiyalardan tək qorumağın üsulu peyvəndlərdir. Ona görə uşaqlara profilaktik peyvəndləri vaxtı-vaxtında və mütləq yeri-yerində təqvimə uyğun olaraq etdirmək lazımdır. Bundan başqa uşağın sağlıqlı, sağlam qidalanması çox önəmlidir, normal yuxusu çox önəmlidir. Xəstəliyə davamlı, dirənçli olması üçün uşaqlar vaxtı-vaxtında qidalandırılmalı və normal yuxu rejiminə malik olmalıdırlar. Bəzən təəssüf hissə ilə qeyd edirəm ki, uşaqların geç saatlara qədər oyaq qaldığını və gündüz sabah saatlarında da geç saatlara qədər yatdığını müşahidə edirik ki, bu əlbəttə ki, sağlıqlı hesab edilmir. Çünki həm uşağın boy artımı baxımından, normal fiziki inkişaf baxımından, həm də immunitet xəstəliyə qarşı dirənçli olması baxımından uşağın vaxtında qidalanması və vaxtında yeməsi şərtdir. Və təmiz hava faktoru çox önəmlidir. Havaların soyuması ilə əlaqədar olaraq bəzən valideynlər uşağı havaya çıxartmaqdan ehtiyat edirlər, uşağa soyuq olar deyə qorxurlar. Toplum içərisinə, deyək ki, qapalı uşaq əyləncə mərkəzlərinə, qapalı alış-veriş mərkəzlərinə, çox adam içərisinə, əlbəttə ki, uşaqların tez-tez çıxarılmasını biz də önərmirik, amma təmiz hava, açıq hava oyunları, bağlara, xüsusilə də yaşıllıq ortamlarına əlbəttə ki, uşaqları tez-tez çıxartmaq lazımdır. Yəni, soyuqdan, deyək ki, əgər düzgün geyindirmə qaydasına riayət ediriksə, uşağa soyuqdan uşaq xəstələnməz, amma xəstə ilə kontakt olarsa, əlbəttə ki, xəstələnər və qapalı ortamlardan uşağı mümkün qədər təmiz havaya, yəni çıxartmaq və havada gəzintilər təşkil etmək lazımdır.
Bundan başqa, əgər uşaqda deyək ki, qripal bir əlamətlər hiss edirlərsə, qrip infeksiya əlamətləri, burun tıxanıqlığı, tez-tez asqırdığını, öskürdüyünü, yəni xəstəliyin başlandığını hiss edirlərsə, nə etmək lazımdır? Uşağa bol maye vermək lazımdır və yenə də mümkün olduqca uşağı çox təmiz havada tutmaq, məcbur etmədən uşağın istəyinə uyğun olaraq, əgər uşaq arzu edərsə qidalandırmaq, əsasən uşağı çoxlu maye vermək lazımdır və bir də uşağın burun tənəffüsünü bərpa etmək və burun damlalarından, fizioloji məhlullardan, zəif dərin su damlalarından istifadə edərək uşağın burnunu açıq tutmaq lazımdır və təbii ki, bol vitaminli qidalandırmağa və bol maye, normal yuxu, təmiz hava, bu kimi təbii faktorlar uşaqları tez-tez xəstələnməyindən qorumaq üçün ən önəmli faktorlardır. Bizi izlədiyiniz üçün təşəkkür edirik, kanalıma abunə olmağınızı xahiş edirik və abunə olduğunuz üçün çox sağ olun deyirik.